Salam değerli izleyiciler, müəllimlər, tələbələr. Ofeliya xanım, hoş gördük sizi. Yenidən sizinlə bir arada olmaq mənim üçün xoşdur. Çünki bu mövzu ilə bağlı ki, hansı ki müzakirə edəcək, müəllim-tələbə münasibətləri ilə bağlı. Sizin də maraqlı fikirləriniz var və düşünürəm ki, çox maraqlı diyaloqumuz alınacaq. Nəzərinizə çatdırmaq istəyirəm ki, axırıncı dəfə mən Pedagoji Universitetdə elə bu akt zalanda 400 nəfərin qarşısında təlim keçmişəm və auditoriya çox möhtəşəm görsənirdi akt zalı. İndi düşünürəm və fərqindəyəm ki, tələbələr olmadan universitetin və auditoriyanın heç bir marağı yoxdur. Bugün ümumiyyətlə çox aktual bir mövzu ilə qarşı-qarşıyayıq, yəni təklif olundu bu mövzu. Biz bugün müəllim-tələbə münasibətlərindən danışmalıyıq. Ümumiyyətlə, bugün istər pandemiya olsun, istər post-müharibə olsun, həm müəllimlərin, həm tələbələrin, ümumiyyətlə cəmiyyətin həyatında bir çox fərqliliklərə səbəb olub. Yəni, rutinlərimiz də pozulub, stres səviyyəmiz artıb. Bir müəllim kimi, yəqin ki, onlayn sistemə keçməkdə müəyyən çətinliklər yaşamışıq idarə etməkdə. Ona görə bugün, yəni pandemiyadan və post-müharibə, üzr istəyirəm, müharibədən qabaq olan müəllim-tələbə münasibətlərindəki problemlər və bundan sonra olan nə artdı, nə azaldı, nə stabil qaldı, bunları danışmağa təklif edirəm. Bu yetərincə aktual bir mövzudur. Çünki hal-hazırda biz ənənəvi təhsil sistemi ilə müasir təhsil sistemi arasında keçid mərhələdəyik, demək olar ki, tam olaraq müasir təhsil sisteminə keçid əldə edə bilməmişik. Çünki bununla bağlı təbii ki, də müəyyən bir zaman lazımdır, müəllimlərin təkmilləşməsi lazımdır ki, tam olaraq bunun effektini görək. Bu baxımdan düşünürəm ki, eyni zamanda müəllim-tələbə münasibətləri də artıq müasirliyə doğru gedir və burada bəzi nüanslar var ki, ona diqqət etmək lazımdır. Hansı ki, bugün mən pedagoji yönlə danışacağım. Bir vaxt ikən bu universitetin tələbəsi olmuşam, magistr tələbəsi, indi isə bir müəllim olaraq danışıram ki, bir universitetin müəllimiyəm və istər-istəməz yeni məzun olduğum üçün və tələbəlik müddətindən, tələbəlik həyatımdan çox zaman keçmədiyi üçün tələbələrin müəllimdən nə istədiyini artıq anlaya bilirəm. Və normalda öz praktikamdan, təcrübəmdən daha doğrusu ilə gəlib deyirəm ki, mənim öz tələbələrimlə dərslərim daha maraqlı olur. Çünki bu tələbə-müəllim münasibətlərində empatiya hissindən daha çox irəli gəlib, daha çox belə deyək, diqqət cəlb etməyə çalışıram. Yəni fikirləşirsiniz ki, sizin müəllimlərinizin sizlə olan münasibətindən daha yaxşı münasibət qurursunuz tələbələrinizlə? Mən demirəm hamısından, amma bəzilərindən bəli. Çünki ümumiyyətlə, müasir təhsil sisteminə uyğunlaşmaq əslində yaşla bağlı deyil. Sadəcə olaraq adaptasiyanın tezliyi var ki, bu hər kəsdə fərqli ola bilər və bunu da təbii ki, siz daha yaxşı izah edə bilərsiniz ki, psixoloji aspektləri var. Dünya görüşü burada mühüm rol oynayır hər şeydən qabağa. Və yaxud da biz buna elastiklik deyirik psixologiyada ki, sənin əvvəl öyrəndiklərin biliklər artıq dəyişməyə doğru getməlidir. Çünki artıq problem həllində o qədər də yararlı deyil. Misal üçün, müəllimlərin ənənəvi təhsil üsulunda istifadə elədikləri cəza metodları olsun və yaxud da motivasiya metodları olsun, bugünkü gənci üçün o qədər də effektiv deyil. Niyə görə? Çünki əvvəl, misal üçün, cəmiyyətdə aşılanmışdısa ki, tələbələrə aşılanmışdısa ki, misal üçün, böyük danışanda sən sakit durmalısan və yaxud da ona mütləq qulaq asmalısan, müəllimə nə tər deyirlər, İrtac? Əti sənin, sümüyü mənim. Əti sənin, sümüyü mənim. Belə bir ifadələr var idi. Valideynlər deyirdilər ki, əti sənin, sümüyü mənim. Valideynlər də əvvəl belə idi. Yəni, müəllimlərə bütün hər şeyinə güvənirdi. Amma bugün elə belə ki, daha çox skeptik yanaşırlar, daha çox şübhəcildilər. Görsən, məktəbdə uşağıma necə davranırlar? Görsən, məktəbdə uşağın psixologiyası pozulurmu? Uşaqlar artıq elə belə ki, biraz daha intensiv inkişaf edirlər. Misal üçün, dünya görüşləri inkişaf edir. Mənə belə davrana bilməzsən, mənə belə yox, belə davranmalısan. Və bunlar da bugün əvvəlki müəllimlərin sistemlərində yeni dəyişikliklər eləməyi artıq tələbat halına çevirir.
Düzdürmü? Doğru deyirsiniz və siz psixologiyada elastiklikdən danışdınız, psixoloji xüsusiyyətlərdən bəzi nüansları vurguladınız. Mən də bir pedagoji yönündən bir istiqamət verim ki, hal-hazırda təhsil də elastikdir. Yəni, mədəniyyətlər arası fərqlər var və hal-hazırda tətbiq olunan təhsil sistemi mədəniyyətlər arası fərqə daha tez uyğunlaşmalıdır. Ona görə də buna deyirlər ki, təhsildə elastiklik. Və bu, həm təhsil sisteminin tətbiq edəndən, eyni zamanda müəllimlərin özündən asılıdır. Yəni, biz burada, məsələn, Azərbaycan Dövlət Pedagoji Universitetinin tələbələri ən çox izləyəcəklər bizi. Ona görə mən açığı az yaşlılarla deyil də, daha yuxarı yaşlılar, məsələn, birinci, ikinci, üçüncü, dördüncü kurslar, universitet tələbələri ilə müəllim münasibətlərindən bəzi fikir bildirmək istəyirəm ki, əslində müəllimin davranışları aşağı siniflərdə, yəni şagirdlərlə davranışlarda biraz rahat olur və sanki o müəllim orada ego pozisiyasından daha rahat çıxış eləyə bilir sinifdə. Amma universitet auditoriyası ilə məktəb auditoriyası arasında fərq çoxdur. Yəni ki, artıq universitet auditoriyasında əyləşən tələbə 18 yaşından yuxarı, 17 yaşından yuxarı şəxslər, şəxsiyyətlər olduğu üçün onlar da özlərinə bir şəxsiyyət kimi anlam veriblər. Və müəllimin onlarla davranışı uşaq kimi deyil, həqiqi bir şəxsiyyət kimi olmalıdır və bunları nəzərə almalıdır. Mən burada uşaqların, özür istəyirəm, daha doğrusu birinci, ikinci, üçüncü və yaxud da dördüncü kurs tələbələrinin yanaşmasından sizə bir söhbət açım. Misal üçün, adam taksiyə minir, taksist ona siz deyə müraciət olunur və yaxud da misal üçün restorana girir xanım, ona xanım deyə müraciət olunur, artıq 18, 19, 20 yaş. Amma misal üçün, universitetə gəlir, ona siz deyə xitab eləyən bir müəllim var, amma ona sadəcə uşaq kimi davranan bəzi müəllimlər var. Bu nədir? Uşaqda, özür istəyirəm, yenə deyirəm, həmən o insanda paradokslar yaradır. Özünü anlamaqla bağlı, özünü dərk etməklə bağlı. Yəni, başa düşmür ki, bu həyatdakı pozisiyası nədir? Misal üçün, əgər bir insana siz deyə xitab edirsənsə, onun həm düşüncələrinə, həm davranışlarına, həm də ki, bunların niyələrinə, yəni niyə belə eləyir sualına artıq bir şəxsiyyət, böyük, yetişkin bir insan kimi yanaşırsan. Amma bizim elə bil ki, müəllimlər bunu sözdə deyir, amma elə bil əməldə biraz bunu tətbiq eləməkdə çətinlik yaşayırlar. Bəlkə öz övladları kimi görürlər, bizdə var idi, ərk eləyirlər, dayoralarını siz daha yaxşı bilərsiniz. Amma buna uyğun sizcə necə davranmalıdırlar? Nələrdən keçməlidirlər ki, artıq bu stereotipi açsınlar, bu yanaşmanı açsınlar? Mən bununla bağlı bir fikir bildirmək istəyirəm. Xatırlayırsa, bununla bağlı biz danışmışdıq bir mövzu haqqında. Yenə də istəyərdim ki, həm müəllimlərimiz, həm də tələbələrimizin bununla bağlı məlumatları olsun. Tələbə-müəllim münasibətlərindəki problemləri var. Bu problemlər də elə siz dediyiniz nüanslardan ortaya çıxır. Hansı ki, bu problemləri həll etməyin yolları həm tələbələrdən, həm də müəllimlərdən asılıdır. Yəni, müəllim ərk eləyib tələbəyə bir şey deyə bilməz. Onun ailəsi deyil. Çünki tələbə fərqli ailədəndir. Çox qəşəng bir şey vurguladınız. Yəni, deməli, müəllimin əsas problemi proyeksiyadır. Yəni, orada olan, auditoriyada oturan insanları öz uşağı kimi görür və yaxud da ki, öz ailəsindən insanları kimi görür. Bəlkə öz ailəsində çətinlik çəkdiyi nüansları onlara aşılayır və onlarla çalışır ki, öz uşağı ilə necə davranırsa elə davransın. Problem budurmu? Yəni, bu həm onu kopyalayır, eyni zamanda bəlkə də düşünərdim ki, bu bəhanədə ola bilər vəziyyətdən çıxmaq üçün. Çünki hal-hazır ki, durumda, indiki dövrdə elə bir davranışa yol vermək düzgün deyil. Amma tələbələrimiz tərəfdən də problemlər var. Tələbələrimiz də müəllimləri başa düşmək istəmirlər bəzən. Və bu başa düşməzlik, anlaşmazlıq problemə gətirib çıxarır. Hansı ki, bu auditoriyada müəllim-tələbə konfliktlərinin idarə olunması haqqında məlumatları olmalıdır. Mənim həm təhsil araşdırmaları üzrə mütəxəssis olduğum üçün bütün ölkələrin, demək olar ki, əksər ölkələrin təhsil sistemini araşdırmışam. Hal-hazırda özüm yeni təhsil modeli üzərində çalışıram və bu təhsil modelində məhz bu konfliktlərin idarə olunmasına belə deyək, xüsusi yer ayırmışam. Tələbələr niyə bilər, Eltac bəy?
Həm tələbələr, həm də müəllimlər nə edə bilər sualına mən cavab vermək istəyirəm. Yəni, auditoriyada ümumiyyətlə, nəinki həm tələbə müəllim münasibətlərindəki konfliktlərə, eyni zamanda müəllimlər arası münasibətlərdəki konfliktlərə, eyni zamanda tələbələr arasındakı münasibətlərdəki konfliktlərə həlli yolları var. Biz bunu həm də NLP texnikaların üzərindən bir yanaşma tətbiq eləməyə çalışırıq hal-hazırda. Yəni, üçlü pozisiyadan konfliktin idarə olunması və bu üçlü pozisiyadan konfliktin idarə olunmasını təhsilə tətbiq etməyə çalışırıq və tövsiyə edirik ki, müəllimlər o konfliktləri idarə edən zaman necə davranmalıdır? Hansı pozisiyadan davranmalıdır? Və bunun fərqlərini izah etməyə çalışıram. Eyni zamanda tələbə necə davranmalıdır? Eyni zamanda müəllimlər bir-biri ilə davrandığı zaman münasibətlərdə konflikt yaranıbsa, hansı pozisiyadan çıxış eləməlidir? Yəni, bu üçlü pozisiya, birinci pozisiya ego pozisiyasından konfliktin idarə olunmasıdır. İkinci pozisiya empatiyadan konfliktlərin idarə olunmasıdır, yəni empatiya pozisiyasından. Üçüncü isə ekspert pozisiyasından konfliktlərin idarə olunmasıdır. Yəni, əgər biz ənənəvi müasir təhsil sistemini müqayisə etsək, müəllim şagirdlərlə, tələbələrlə münasibətləri, o konfliktləri ənənəvi təhsil sistemində, yəni daha əvvəlki təhsil sistemində, özür istəyirəm, köhnə təhsil sistemində, belə deyək, ego pozisiyasından konflikt idarə etməkdir. Yəni, tələbə deyirdi ki, müəllim, mən bunu öyrənmək istəmirəm və ya şagird deyirdi ki, müəllim, mən artıq bunu dərk eləyə bilmirəm, qavraya bilmirəm və bunun üzərindən bir konflikt yaranırdı. Müəllim ego pozisiyasından konfliktdədir. Yox, sən bunu öyrənməlisən. Olar burada bir əlavə eləyim. Buyurun. Maraqlı cəhət budur ki, elə bil ki, uşaqların və yaxud da ki, tələbələrin fərqi yoxdur. Nə isə öyrənə bilməməyi və yaxud da misal üçün nədəsə çətinlik çəkməyi müəllimdə özünə qarşı mənfi hisslər yaradır. Yəni, bilirsiniz necə, onun əslində konflikti özü ilə bağlı olur ki, necə yəni bu mənim dərsimi öyrənə bilmir. Əslində, insanın əqli keyfiyyətlərini və yaxud da ki, misal üçün, bugünkü bilik və bacarığını qiymətləndirmir, situasiyanı qiymətləndirmir. Onu elə bil özünə bir hücum kimi görür ki, necə yəni mənə qarşı mənim dərsimi hörmətsizlik eləyir, necə yəni mənim dərsimi öyrənmir. Əslində, sadəcə problem hal-hazırda həmən o tələbənin bugün həyatında problem ola bilər, yeni yetməlikdən təzə çıxıb, ailəsindən uzaqda yaşaya bilər, bir çox tələbə Bakıda ailəsindən uzaqda yaşayır, maddi mənəvi problemləri ola bilər. Və yaxud da sırf hal-hazırda bu dərsi öyrənmək qabiliyyətində olmaz, yəni sadəcə olaraq bu. Hər hansı stres səviyyəsindən qaynaqlanaraq. Və müəllimin də ego pozisiyasından çıxıb bu konflikt idarə etməsi sizin dediyiniz kimi yenə də o problemlərin üzərinə bir problem gətirir və istər-istəməz müəllimə qarşı aqressiya yaranır. Amma var mı biz burada müəllimlərə elə yerində bir söz deyək ki, burada həmin o insanın elədiyini şəxsi qəbullanmasınlar. Yəni, misal üçün, tələbə nə isə öyrənə bilmirsə həqiqətən və yaxud da, misal üçün, heç cür təşviq oluna bilmirsə, söhbət burada sizin bunu şəxsi alqılamamanızdır. Yəni, niyə görə şəxsiyyətinizə bir hücum kimi başa düşəsiniz ki, daha sonra bu problemi həll eləməmək yönündə də daha çox davranışlara yol açasınız? Və eyni zamanda bu kimi konfliktlərdə, bu kimi mübahisələrdə yalnız müəllim deyir, tələbə də təmkinli olmalıdır və sakit bir formada öz situasiyasını, vəziyyətini izah etməyə başlamalıdır ki, bu konfliktin idarə olunması ego pozisiyasından çıxsın. Artıq ego pozisiyasından çıxanda digər konfliktlərin idarə olunmasında iki pozisiyamız qalır. Bir, empatiya pozisiyası, iki, ekspert pozisiyası. Baxın, o günlərdə Instagram üzərində o sual-cavab sorğuda belə bir sual vermişdi tələbələrdən biri ki, müəllimlərə nəyi tövsiyə edə bilərsiniz? Və mən bir gənc müəllim olaraq 3 il bundan öncə o tələbə auditoriyasında olan biri olaraq deyərdim ki, empatiya hissi daha çox effekt verir burada. Yəni ki, müəllim özünü auditoriyada oturan əyləşən tələbənin yerinə qoymalıdır. Tələbənin ondan nə istədiyini bilməlidir. Uşaq tərbiyəsində bir söz var, deyirlər ki, misal üçün, uşağa nəsə deyəndə, sənin də vaxtı ikən uşaq olduğunu unutmadan.
Yəni o problemləri mən əminəm ki, bugün burada dərs deyən müəllimlər də vaxtı ilə yaşayıblar. Bunu deməyə çalışırıq. Bəli, və eyni zamanda tələbələr də bu konfliktlərdə, bu kimi konfliktlərdə, o münasibətlərdəki problemlərdə özünü müəllimin yerinə qoymalıdır. Bir müəllim pozisiyasından çıxış eləməli ki, mən müəllim olsaydım, nə reaksiya verərdim? Və bu, empatiya pozisiyasından konfliktlərin idarə olunması və münasibətlərin idarə olunması, təbii ki, müəllim-tələbə münasibətlərindən söhbət gedir. Bunlar isə üç hissəyə ayrılır. Birinci, emosional baza üzərindən empatiyanın qurulması. İkincisi, raport adlanır. İndi raportun mən növbəti etapda açıqlamasını verəcəm. Üçüncüsü isə kognitiv empatiyadan söhbət gedir. Və bunların üçü arasından da biz seçim eləyəcək ki, müəllim əslində hansı empatiyanı qursa, hansı empatiya ilə idarə eləsə daha yaxşı olur. Bu duyğusal empatiya müəllimlərdə effektiv deyil. Duyğusal empatiya bilirsiniz, siz daha yaxşı bilirsiniz daha doğrusu ki, duyğusal empatiyanı. Məsələn, ziyanlı tərəflərini. Bəli, ziyanlı tərəflərini və problemlərdən çıxış yolunu burada tapmaq mümkün deyil. Əslində mən sizə burada belə bir əlavə edeyim ki, empatiya hər zaman lazımdır. Amma bir var ki, sən indi mənim terminlərindən demeyeceğim bunu. Bir var ki, mən özümü sənin yerinə qoyuram və sənin problemini tamamilə özümdə yaşayıram və sənin problemini həm də mən çıxış yolunu tapmadan özümdə cəmləyirəm. Bir də var ki, mən sənin yerinə özümü qoyuram. Sənin baxış açından bütün problemlərini görürəm. Misal üçün, Eytac üçün problem olan nəsə var, Ofelia üçün problem deyil. Və misal üçün, Ofelia qayıdıb Eytaca deyə bilməz ki, Eytac, bu nə deyə, bunu problem eləyirsən sən. Əksinə, mən gedib Eytacın yerində onun həqiqətən də niyə onu problem elədiyini anlamalıyam. Amma sonra öz tərəfimə gəlib, özümün sənin yerində olduğum çıxış yollarıma baxıb, səni sadəcə olaraq alternativ suallarla o çıxış yoluna dəvət edə bilərəm. Siz demək olar ki, mənim bundan sonraki deyəcəklərimi izah etdiniz, açıqlamasını verdiniz. Çünki, baxın, duyğusal empatiyada tələbə ağlayırsa, müəllim gəlib ona qoşulub ağlamağı düzgün deyil. Bu, duyğusal empatiyadır. Tələbə pisdir, müəllim də tələbə ilə bir yerdə duyğusal empatiya yaşayır, müəllim də başlayır pis hisslər keçirməyə və burada problemin həlli tapılmır. Və niyə tələbə auditoriyada kefsizdir, niyə pozitiv deyil, bunu bu yolla tapmaq mümkün deyil. Bu bilirsiniz nəyə oxşuyur? Təsəvvür edin ki, avtomobil qəzası baş verib, kimsə yıxılıb başı qanıyır, həkim gəlir başı qanayan şəxsin başının üstündə durur və ondan duyğusal empatiya qurur, başlayır ağlamağa. Amma həkim burada empatiya qura bilməz, axı müəllim də həmçinin, yəni tələbə kefsizsə, tələbə informasiyanı dərk eləyə bilmirsə və bundakı o bəzi problemlər ona mane olursa, ondan duyğusal empatiya qurmamalıdır. Digər tərəfdən raportdur. Raport, yəni bu kinestetik raportdur, audial raportdur və eyni zamanda vizual raportlardır. Yəni müəllim tələbə ilə, eyni zamanda tələbə də müəllimlə raport sağlayıb ortaq bir məxrəcə gəlməlidir. Məsələn, müəllim necə danışırsa, müəllimin güvənini qazanmaq istəyirsə, müəllimin danışıq tərzi ilə danışmağa başlayır. Müəllim görür ki, aha, oxşarlıqlar. Bəli, diqqəti çəkir, güvən yaradır. Və eyni zamanda, məsələn, baxır ki, müəllim klassik geyimlər geyinir və tələbə də klassik geyim geyinir. Müəllimin diqqətini çəkir. Və eyni zamanda müəllim həmçinin baxır ki, tələbə çox pozitiv tələbədir və yaxud da ki, belə deyək də, tələbənin davranışlarında fərqliliyi var, bu eyib deyil. Müəllim də davranışlarda müəyyən bir fərqlər yaratmaqla o tələbənin diqqətini çəkir. Mən bu metodlardan istifadə etmişəm. Hətta mənim dərs dediyim tələbələrin içərisində olur da, dərsdən yayınan, dərs oxumaq istəməyən tələbələr özü etiraf edir ki, müəllim, mən ümumiyyətlə dərsə marağım yoxdur, amma mən bu dərsi ancaq sizə qulaq asmışam və bütün işlərimi qoymuşam bir kənara. Olar mı burada belə bir, necə deyim, yanlış olan düşüncəni də insanlarla bölüşək ki? Bəli, olar, buyurun. Elə bil ki, insanlara bunu eləməməyə vadar eləyən nədir? Misal üçün, empatiyanı qurmamağa vadar eləyən və yaxud da misal üçün, bu texnikalardan istifadə etməyinə mani olan. Əslində, belə bir düşüncə var ki, niyə də mən ona görə dəyişməliyəm ki?
tələbədir də. Mən niyə görə, misal üçün, tələbəyə uyğunlaşmalıyam? Tələbə mənə uyğunlaşsın. Və yaxud da tələbə deyir ki, mən niyə görə müəllimə uyğunlaşmalıyam? Xeyr, müəllim mənə uyğunlaşsın, o mənə hörmət eləsin. Elə bir burada tək tərəfli bir problem yoxdur. Yəni, bunu eləməməyə səbəb olan həm də müəllimlərin biraz, həmçində tələbələrin biraz eqosentrik yanaşmasıdır. Doğru deyirsiniz. İndi biz təhsil, müasir təhsil sistemindən yanaşsaq, yəni siz tam doğru vurğuluyorsunuz, amma müasir təhsil sistemindən yanaşanda bugünkü təhsil sistemi, ümumiyyətlə bütün dünyada tətbiq olunan təhsil sistemi tələb yönümlü, şagird yönümlü, yəni tələbə yönümlü, bunları ümumiləşdirsə, yəni öyrənən yönümlüdür, şəxsiyyət yönümlüdür. Ona görə müəllim olaraq biz bir növ şagirdin, tələbələrin istəyindən yola çıxmalıyıq ki, ona bu informasiyanı öyrədə bilək. Sizə bir sual verim. Öyrənmə nədir? Bilirsiniz, Ofeliya xanım, sizin də öyrənmə nədir sualına fərqli yanaşmalar var. Hal-hazırda ümumi qəbul olunmuş bir tərif deyə bilərik. Hansı ki, öyrənmək, yəni öyrənmə, təhsil, tədris, təcrübə yolu ilə biliklərin, bacarıqların, hətta dəyərlərin əldə edilməsi prosesidir. Kimi yanaşa bilərik? Tamam. Mən də öyrənməyə belə bir psixoloji yanaşma verim, onu da icazənizlə. Öyrənmə insanın balansa qayıtma prosesidir. Aha. Necə? Baxın, misal üçün, uşaq dünyaya gəlir, nəyə görə iməkləməyə çalışır? Çünki artıq onda nə isə dartmağa, nə isə tərəf getməyə, daha sonra misal üçün, məktəbə gedir, nə isə öyrənməyə ona görə ehtiyac olur ki, harasa aid ola bilsin. Və yaxud da həyatımız boyunca, misal üçün, xarici dil öyrənirik, ya misal üçün, hansısa tenisə gedirik, futbolla məşğul oluruq, idmanla məşğul oluruq, nəyə görə? Çünki hal-hazırda elə bir olduğumuz vəziyyət bizi qani eləmir. Balansdan çıxırıq axı, narahat oluruq. Ona görə nələrsə öyrənirik ki, o balansa geri qayıdaq. Yəni, əslində düşünürəm ki, bayaq işlətdiyim o tərifdə o təcrübə bura əsaslanıb yəqin ki. Əgər o təcrübə ancaq əvvəlki biliklərə dayanmırsa, təcrübə amma getdikcə inkişaf edilən bir prosesdirsə, müəllim özünə bunu məqsəd olaraq qoyursa, Digər tərəfdən, məsələn, bir öyrənmədən yenə daxil olaq problemlərə, hansı ki, bəzən sual verir ki, niyə qulaq asmırsınız? Olub ki, məsələn, mən müşahidə etmişəm bunu, görmüşəm ki, tələbəm WhatsApp storiesinə dərs prosesində bir öndəki tələbənin kürək səsinə telefonu qoyub, filmə baxır. Müəllim isə orada ümumiyyətlə nə danışmır, hansısa tələbə ilə nəsə söhbət eləyir, nəsə informasiya ötürməyə çalışır, bilmirəm, dərs keçir-keçmir. Sual verdim ki, yəni tələbəyə sual verdim ki, tam səmimi cavab verməyinizi istəyirəm. Niyə dərsə qulaq asmırsınız? Siz haradaydınız onda? WhatsApp story-dan baxıram. Dedi ki, müəllim, açıq etiraf etməyimizi istəyirsinizsə, müəllimin nə nitqi, nə davranışı, nə də verdiyi informasiya bizim diqqətimizi cəlb etmir. Məsələ burada diqqət məsələsidir. Yəni, müəllim tələbənin diqqətini cəlb etməlidir ki, tələbə o dərsi dinləsin və ya dərsdə interaktiv formada iştirak etsin. Hansı ki, bunun üçün bir çox texnikalar var. Ki, bu texnikalarda bizim birlikdə işlədiyimiz psixopedagoji proqramda da var. Ki, o texnikalardan istifadə etməklə tələbələri auditoriyada necə yerləşdirə bilərik, tələbələrə hansı qruplara bölə bilərik, onlara informasiyanı necə ötürə bilərik, bununla bağlı geniş açıqlamalar var. Və bu psixoloji tərəfdən də siz daha yaxşı bilirsiniz, həm tələbədə konsantrasiyon anlayışı var, həm də defoks anlayışı var. Yəni, tələbələrimiz var ki, onlar müəllimə verilən informasiyaya konsantra ola bilirlər. Amma tələbələr var ki, bunlarda defoks var, yəni bu tələbələr fokuslana bilmirlər. Diqqət pozğunluğu var. Bəli. Diqqət pozuntusu var. Və yaxud hiperaktivliyi var. Bundan yanaşı hiperaktiv olanda təbii ki, diqqət pozuntusu da olacaq.
Təbii ki, yəni bu o tələbənin xarakterindən də asılı önə gəlir. Ona görə müəllim mütləq şəkildə auditoriyada bir bu eyib deyil, aktyorluq bacarığı olmalıdır. Diqqəti cəlb etmək, tələbələrin yerini dəyişmək, tələbələrə onların belə deyək də istəyi üzərindən çıxış etmək və hansı ki müəllim tələbəni necə yerləşdirməlidir auditoriyada, konsantra ola bilən tələbəni necə hansı yerdə əyləşdirməlidir, defoks olan tələbəni, yəni diqqət pozuntusu olan tələbəni harda yerləşdirməlidir, onlara diqqət eləməlidir. Bununla bağlı fikirlərini bitirmək istəyirəm. Fikriniz, sözünüz var mı? Mənim üçün çox maraqlı söhbət oldu. Düzdür, biz Eltazla bir çox mövzuda bir çox müzakirə edirik. Amma bu auditoriyada olmaq da başqa bir xoşluydu. Dəvətiniz üçün hamınıza təşəkkür edirik. Hamınıza yoxsa bir nəfər dəvət edirik. Dəvətə görə də təşəkkür edirəm ayrıca. Və buradan həm müəllimlərə, həm də ki tələbələrə səslənərək son olaraq belə bir söz deyək ki, mümkün olduğunca bu həyatda elastik olmaq lazımdır. Mən psixoloq kimi deyirəm ki, ən azından travma yaşamayın deyə və yaxud da travma yaşamağa açıq bir şəxsiyyət kimi formalaşmayın deyə.